Yarım əsrə yaxındır ki, İrandakı vilayət ifəqi ideologiyasına söykənən teokratik və totalitar rejim istər region, istərsə də bütövlükdə beynəlxalq sistem üçün ciddi problemə çevrilib. İslam Respublikasının banisi Ayətullah Xomeyninin inqilabı digər müsəlman ölkələrinə ixrac etmək doktrinası sonraki mərhələdə. Rejimin ikinci ali rəhbəri Əli Xameneyinin dönəmində müqavimət oxunun formalaşdırılması şəklində gerçəkləşib və regional sabitlik üçün daimi təhdid rolunu oynayıb. Eyni zamanda İran rejiminin beynəlxalq səviyyədə terrorun əsas sponsoru və dəstəkçisi kimi çıxış etməsi qlobal təhlükəsizliyi ciddi çağırışlarla üz-üzə qoyub. Son 20 ildə isə İranın nüvə və raket proqramları özünün təhlükəli mahiyyəti və perspektivi ilə beynəlxalq gündəmin və səylərin əsas obyektlərindən birini təşkil edib. Beynəlxalq birlik bütün bu müddət ərzində İran rejimindən qaynaqlanan qlobal təhdidləri cilovlamaq üçün müxtəlif hüquqi mexanizmləri və təzyiq alətlərini işə salıb. O cümlədən istər BMT Təhlükəsizlik Şurası, istərsə də Amerika Birləşmiş Ştatları və Avropa İttifaqı kimi mühüm güc mərkəzləri Tehrana qarşı çoxsaylı sanksiyalar tətbiq edib. Bu sanksiyalar İranda rejimi dəyişməyə deyil, onun davranışını dəyişdirməyə xidmət edib. Necə deyərlər, özünü normal dövlət kimi aparmasına hədəflənib. Lakin zaman keçdikcə İran hakimiyyəti özündə sanksiyalara qarşı immunitet formalaşdıra bilib və onlardan yan keçməyin yollarını tapıb. Bununla da özünün destruktiv siyasətini davam etdirib. Donald Trump'ın birinci və ikinci prezidentlik dönəmlərində İrana tətbiq olunan maksimal təzyiq doktrinası rejimi ciddi iqtisadi çətinliklərə düçar etsə də, onun dayaqlarının sarsılmasına səbəb olmayıb. Beləcə, İslam Respublikasının yarandığı ilk çağlardan meydana çıxan ABŞ və İsraillə barışmaz ziddiyyət və qarşıdurma tədricən hərbi həll variantına doğru irəliləyib. Başqa sözlə, artıq rejimin davranışının deyil, özünün dəyişdirilməsi gündəmə gəlib. İranla Amerika Birləşmiş Ştatları İsrail koalisiyası arasında ötən ilin iyunundakı 12 günlük müharibə və bu ilin fevralında başlamış ikinci savaş Tehranın ciddi itkilər verməsinə, o cümlədən rejimin faktiki memarı Əli Xameneyinin ölümünə gətirib çıxardı. Lakin rejim bütün resurslarını səfərbər edərək, həmçinin asimetrik mübarizə metodlarından yararlanmaqla öz varlığını qoruya bildi. Önəmli məqamlardan biri də budur ki, ölkədəki geniş narazı kütlənin mövcudluğuna baxmayaraq, xarici müdaxilə İran rejiminə əhalinin müəyyən kəsimini öz ətrafında birləşdirmək və patriotik diskursdan istifadə etməklə narazıları susturmağa nail olmaq imkanı verdi. Aydın oldu ki, mövcud siyasi sistem üzləşdiyi davamlı böhranlara rəğmən 10 illiklərlə əhaliyə təlqin etdiyi ideologiya əsasında özünə müəyyən ictimai dayaqlar formalaşdıra bilib və kənardan zərbələrlə onları dağıtmaq mümkün deyil. Təqribən 40 gün davam edən intensiv hərbi hücumlardan sonra bu reallığı bir çox qərb ekspertləri də vurğulayıblar. Məsələn, ABŞ-nin nüfuzlu analitik mərkəzlərindən olan Xarici Əlaqələr Şurasının bu günlərdə yaydığı məqalədə deyilir. Amerika Birləşmiş Ştatları İrana zərbələr endirir. Lakin onun ideologiyası və kimliyinin öhdəsindən gələ bilmir. Odur ki, hazırki münaqişədə bombalar və blokada lazımı nəticəni vermir. Təkcə hərbi təzyiq vilayət ifəqi ideologiyasını neytrallaşdıra bilməz. İran son həftələr ərzində qonşu ərəb ölkələrinə təqribən 10.000 dron və raket atmaqla qırmızı xətti keçib. Köhnə nizam artıq işləmir. Bu, yeni bir yanaşma tələb edir. Beləliklə, mövcud reallıqlar kontekstində Amerika Birləşmiş Ştatları və müttəfiqləri İran rejiminə qarşı daha incə siyasət yürütməli və daha uzun müddətli strategiya izləməlidir. Bu strategiya isə ilk növbədə İranın daxilinə yönəlməli. Ölkədəki etnik və siyasi ixtilaflar üzərində qurulmalıdır. Əsas məsələ rejimin zəif nöqtələrinə fokuslanmaqdır. Son müharibə gedişində, xüsusən atəşkəs dövründə Trump administrasiyası İran siyasi elitası daxilində ixtilaflardan söz açmaqla həmin ziddiyyətlərdən yararlanmaq niyyətini dolayısıyla ifadə edib. Lakin daha mühümü hakim elita ilə xalq arasında ixtilaflardır. Bu ixtilaf 2009-cu ildən bəri müxtəlif kütləvi etiraz aksiyaları şəklində açıq müstəviyə çıxıb. Lakin qərbdən, ilk növbədə Amerika Birləşmiş Ştatlarından lazımı dəstəyi görmədiyi üçün rejimin repressiyaları qarşısında geri çəkilməli olub. Misal olaraq, Yaşıl Hərəkat dövründə aksiyaçıların o zamanki ABŞ prezidenti Barack Obamaya dəstək üçün birbaşa müraciətini və onun cavabsız qalmasını xatırlatmaq olar. Sonrakı kütləvi etirazlar, o cümlədən 2022-ci ildə qadın, həyat, azadlıq şüarı ilə baş tutan aksiyalar, eləcə də müharibə ərəfəsində bütün ölkəni bürüyən etirazlar Amerika Birləşmiş Ştatlarının bu yöndə aydın xəttinin olmadığını üzə çıxardı. Bununla əlaqədar yuxarıda qeyd olunan məqalədə çox mühüm bir məqama toxunularaq yazılıb. Vaşinqton vahid və birləşmiş müxalifət axtarır. Lakin İran müxalifəti birləşmiş deyil. Çünki İran milləti monolit deyil. Bu, gələcəyə dair fərqli baxışlara malik polietnik bir kompozisiyadır. Başqa sözlə, İranın polietnik və ya çoxmillətli dövlət olması ABŞ-nin yeni İran strategiyasında təməl komponentə çevrilməlidir. Rəsmi statistika mövcud olmasa da şübhəsizdir ki, Farslar İran əhalisinin 50%-dən azını təşkil edirlər.
Əks tərəfdə illərdən bəri öz milli mədəni və iqtisadi haqları uğrunda mübarizə aparan azərbaycanlılar, Əhvaz ərəbləri, Bəluçlar, Kürdlər, Türkmənlər və digər xalqlar dayanır. Onların siyasi mübarizəsinə dəstək teokratik rejimin sonunu yaxınlaşdıran ən səmərəli yol sayıla bilər. Bu, bir tərəfdən İranın dünyəviləşməsini, digər tərəfdən də federallaşmasını təmin edər. Ölkədə hədsiz mərkəzləşdirilmiş idarəçiliyin səmərəsizliyi hətta mövcud hakimiyyətin rasional düşünən təmsilçiləri tərəfindən də etiraf olunur. Məsələn, İran prezidenti Məsud Pezeşkiyan ötən il bir sıra çıxışlarında əyalətlərə daha çox səlahiyyət verilməsi, idarə etmənin desentralizasiyası barədə fikirlər səsləndirib. Pezeşkiyan həmin fikirlərə görə tənqidlərə və hücumlara məruz qalsa da, bu, əslində İranda federalizmə obyektiv zəmin və zərurət olduğunun etirafıdır. Belə bir şəraitdə ABŞ-nin qeyri-fars xalqlarının səsini çatdıran media və vətəndaş cəmiyyəti təşkilatlarına maliyyə dəstəyi, onların problemlərini beynəlxalq platformalarda, Tehranla ikitərəfli danışıqlarda, İranın qonşuları ilə görüşlərdə və ictimai bəyanatlarda dilə gətirməsi, bütün ölkəyə tətbiq edilən ümumi iqtisadi təzyiq əvəzinə daha hədəfli sanksiya ilə Vaşinqtonun rejimlə onun təzyiq etdiyi xalqlar arasında fərq qoyduğunu göstərməsi, regional tərəfdaşların təsir imkanlarını ümumi strateji məqsədə yönəltməsi kimi addımları ciddi səmərə verə bilər. Sonrası isə İranda yaşayan xalqların öz seçimi olmalıdır. Xarici Əlaqələr Şurasının haqqında danışılan təhlilində bu barədə çox dəqiq deyilib. İranın etnik azlıqları əsasən konkret coğrafi bölgələrdə yaşayır və qonşu qeyri-fars dövlətlərlə həmsərhəddir. Bu reallıqlara əsaslanan federasiya real siyasi çərçivə kimi işləyə bilər. Bunun vahid federativ İranla, yoxsa müstəqil dövlətlərlə nəticələnəcəyini isə nə Vaşinqton, nə də Tehran, yerli İranlılar özləri müəyyən etməlidir. Beləliklə, İranın teokratik rejimdən azad olunmasının yolu bu ölkədə yaşayan qeyri-fars xalqların fundamental hüquqlarının tanınmasından və azadlığından keçir.